Əziz bacılar və qardaşlar, mən sizin hamınızı Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Bütün Azərbaycan xalqına can sağlığı, xoşbəxtlik arzulayıram. Bu il Novruz bayramını biz Şuşada Cıdır düzündə qeyd edirik. Bu tarixi hadisədir. 2004-cü ildən başlayaraq hər il mən Azərbaycan xalqını Novruz bayramı ilə təbrik edərkən deyirdim ki, biz öz doğma torpaqlarımıza qayıdacağıq. Deyirdim ki, biz ölkəmizin ərazi bütövlüyünü bərpa edəcəyik. Deyirdim ki, biz Novruz bayramını bizim Qarabağ torpağımızda işğaldan sonra, torpaqlar azad olunandan sonra qeyd edəcəyik. Və bugün gəldi. Bugün biz Novruz bayramını bizim qədim şəhərimiz olan, Azərbaycanın mədəniyyət paytaxtı olan Şuşada qeyd edirik. 21-ci əsrin müharibəsini aparmışıq, düşməni məhv etmişik. Erməni ordusu yoxdur, biz onu məhv etmişik. Və bugün Novruz bayramını Cıdır düzündə qeyd edərkən, qürur hissi ilə deyirəm, Şuşa sən azadsan, Şuşa Azərbaycandır, Qarabağ Azərbaycandır.